Salam, əziz şagirdlər. Mən bugünkü video ilə sizə Ənvər Əlibəylinin İlan və Qurbağa təmsilini səsləndirmək istəyirəm. İlan və Qurbağa. Günlərin bir günündə bir zalım ilan bir qurbağa tutmuşdu göl qırağından. Qışqırırdı qurbağa, heydad edirdi. Dağa, daşa səs salıb fəryad edirdi. Zalım ilan canımı alacaq indi, balalarım ah yetim qalacaq indi. Haray haray ay haray onun əlindən, gözləyin özünüzü pis əməlindən. Gülümsəyərək ilan dedi ay axmaq, çığırmaqla əlimdən olmaz qurtarmaq. Onsuz da yiyəcəyəm səni ay yazıq, nə üçündür bu qədər haray qışqırıq? Qurbağa da ilana dedi ay cəllad, xilas olmaq üçün mən etmirəm fəryad. Qoy məhv olsun qəlbimin arzusu, kamı, istəyim budur səni tanısın hamı. Bilsinlər ki alçaqsan, zalımsan yaman, heç zaman əl çəkmirsən ilanlığından. Əlində başqaları getməsin bada, heç kəs yaxın düşməsin sənə dünyada.